Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 42, sual 3. Bu sualımız şifrələr bölməsinə aiddir. 1-ci hissə bizə nümunə üçün verilib. Biz 1-ci hissədə 3 ədədin olduğunu görürük və bu 3 ədəd digər tərəfdə 3 şəkil ilə bərabərləşdirilib. Və bizdən 2-ci hissədə 3 şəklin qarşılığı olan ədədlər soruşulur. Görürük ki, burada verilən 2-ci və 3-cü şəkil 1-ci hissədə də mövcuddur. Və 1-ci hissədə gördüyümüz kimi 2-ci şəklin bərabər olduğu ədəd 6 ədədidir. Çünki 6 ədədi 2-ci yerdə durub. Amma 2-ci hissədə həmin şəkil 3-cü yerdə verilib. Yəni buradakı ədəd 6-dır. 3-cü yerə 6-nı yazırıq. Amma digər şəkil, yəni 1-ci hissədə 3-cü yerdə verilən şəkil 1-ə bərabər olaraq göstərilib. Və bu şəkil 2-ci hissədə 2-ci yerdədir. Deməli, buraya 1 yazırıq. Biz artıq bu 3 rəqəmli ədədin son 2 rəqəmini tapdıq. 1 və 6-dır. Yalnız biz ilk ədədi tapmalıyıq. Amma görürük ki, burada verilən şəkil müxtəlif şəkildir. Yəni, nümunə üçün bizə verilməmiş bir şəkildir. Və biz bu şəklin hansı ədədə bərabər olduğunu müəyyən edə bilmərik. Sadəcə bunu müəyyən edə bilərik ki, bu şəkil 1, 6 və 3 ədədlərinə bərabər olmamalıdır. Çünki 3 ədədinin qarşılığı 1-ci hissədə başqa şəkildir. İndi bəndlərə baxırıq. Görürük ki, B və C bəndində uyğunluq pozulub. Çünki son 2 ədəddə 16 olmalıdır. B bəndində 36-dır, C bəndində 86-dır. Amma A bəndində son 2 ədədin doğruluğunu görürük. 1-ci ədəd isə 5-ə bərabərdir. Bəli, ilk ədədimiz 5-ə bərabər ola bilər. Çünki gördüyümüz kimi nümunə üçün verilən hissədə 5 ədədi yoxdur və fərqli şəkil olduğu üçün bu şəklin qarşılığı da fərqli ədəd olmalıdır. Deməli, bizə lazım olan ədəd 516, yəni 5, 1 və 6 ədədlərdir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.